Laçın şəhəri, Laçın şəhərinin şəhərin ayağı deyilən məhəllədən üzü yuxarı deyək küçədir. Yəni bu küçə ilə mən yuxarı qalxıram. Burada bu küçədə həm dağılmış evlər və həm yeni qoyulmuş vaqonlar ki, yəni bunlar hansısa məqsəd üçün istifadə olunacaq. Yəni çox güman ki, müvəqqəti qoyulub buradan götürüləcəkdilər. Yəni şəhərin hələ ki mərkəzində tamam işləri burada olsun ki, göstərilən, yəni bu park salınır. Yəni bu park üçün nəzərdə tutulur şəhərin bu mərkəzi hissəsi. Yəni bu olduqca deyim ki, gələcəkdə bu şəhərin olduqca gözəlliyinə daha bir gözəlliyin artması kimi qiymətləndirmək olar. Yəni bu yolla, bu küçə ilə zaman-zaman, yəni yaşlı nəsil, yəni hər kəs bu yolu, bu küçəni piyada qalxıb. Yəni burada ümumilikdə götürəndə həm deyək ki, rayon müəssisələri yerləşirdi, ya həm də eyni zamanda bu küçələrdə deyim ki, yaxınlıq məsafəsinə görə də